Azərbaycan artıq həqiqətən güclü bir dövlətdir. Bunu Milli Aza açıqlamasında Orta Şərq, Avrasiya və Asiya Sakit Okean Platforması rəhbəri Ali Semin deyib. Türkiyəli politoloq bildirib ki, Azərbaycan Ermənistana qarşı kiçik həcmli əməliyyatlara başlaya bilər. Azərbaycan Cənubi Qafqazda Rusiya üçün çox yaxşı bir tərəfdaşdır. Əks halda, Azərbaycanın beynəlxalq diplomatiya baxımından iş birlikləri və müdafiə gücü, hərbi güc olaraq artıq köhnə Azərbaycan kimi olmadığını qəbul ediriksə, Rusiya da bunun fərqində olacaq. Rusiya bilir ki, əgər Cənubi Qafqazda Azərbaycanı itirərsə, buraya Qərbi Avropa ölkələri, Amerika Birləşmiş Ştatları, Çin yerləşəcək və işi daha da çətinləşəcək. Ona görə də Azərbaycan əslində indiki Cənubi Qafqazda bir balanslaşdırılma amilidir. Bu səbəbdən Ermənistanın atdığı təxribat addımlarına Rusiya hər dəfə göz yummuş olsa da artıq Azərbaycanı itirmək istəmir. Mənə qalsa Azərbaycan yenidən münaqişəyə girməyib. Amma zaman zaman erməni silahlılarının atəşkəsi pozacağı halda Ermənistana qarşı daha kiçik həcmli əməliyyatlara başlaya bilər. Amma Azərbaycan sülhün də təmin edilməsini istəyir. Hətta bunu Rusiya da çox istəyir. Çünki əgər Rusiya olmasaydı, bugün Azərbaycan bütün işğal edilmiş torpaqlarına qovuşmuş olacaqdı. Buna görə Ermənistanın təxribat cəhdlərinə Azərbaycan artıqlaması ilə cavab verəcək gücdədir. Amma Rusiya, beynəlxalq faktor və Cənubi Qafqazdakı yeni reallıq çox önəmlidir. Önümüzdəki vaxtlarda da ermənilər təxribatlar törədə bilər. Amma Ermənistan bunu anlayır ki, Azərbaycanla qarşı-qarşıya gələ bilməz. Buna gücü çatmaz. Ona görə də indi bu təxribatları Rusiyaya sığınaraq edir.